Star Xəbərli redaksiyasına daxil olan növbəti şikayət ərizəsinin problemlərini bugün biz müzakirə edəcəyik. Şikayət ərizəsi Seyidov Miri Mir Heydəroğlu tərəfindən bizə yazılıb. Salam, xoş gördük sizi. Salam. Sizin bizə daxil olan şikayət ərizənizdə göstərilir ki, siz Göyçay Şəhər Məhkəməsinin İlxan Babayevə rüşvət vermişsiniz torpaq mülkiyyəti ilə əlaqədar olaraq. Necə oldu ki, yəni siz ona rüşvət verməyə məcbur oldunuz? Sizi kimlər məcbur etdi? Mən Göyçay sakini 71 yaşlı Seyidov Miri Mir Heydəroğlu. Qısa konkret demək istəyirəm. Məndə icazə torpaq oldu 7 hektar. O torpağı məndən geri qanunca almışdılar. Onun yerinə mən öz yerimə qayıtmaq üçün yerimə qaytardılar, qayıtmışam. Onunla əlaqədar mən İlxan Babayev məndən 10 minlər müəyyən vaxtlarda rüşvət almışdır. Və mən dəfələrlə o rüşvəti sonra o zavod torpağı ilə torpaq, zavod tərəfindən danışıb, əldə edib işi yenidən torpaq mənə qaytardığından sonra məndən alınıb ona verilməsini deyə bilərəm. Ona görə də mən onun o pulu geri almasını istəyirəm. Mən pul vermişdim, o mənə iş görmüşsə, mən o pulu çəkməzdim. Amma indi əlbəttə deməliyəm. Vermişəm pul 10.000 manatla müəyyən vaxtlarda. Onun geri qayıtmasını istəməzdim. Xeyrimə qərar çıxardılmışdı. Amma sonradan mən Allah dərzəmi qayıtdır, digər ərzəmi dəyişdirdi İlxan Bey. Onun qabaqsan göndərdiyimin dərzəsi qaytarıb verib, mən onu qol çək. Bəyə bu etdiyi tarix o da məndədir. O mənim birinci faktım, subutum buna qarşı. Kəsdi onların xeyrinə, işi təzdən. Mən o pulu geri istəmişəm. Pulu yazmışam ərzə, baş prokurorluğa yazmışam, yazmışam Ədliyyə Nazirliyinə, Göyçay İcra Hakimiyyətinin yanında olmuşam, söhbətləmişim ona şəxsən. Göyçay polis heyəsinin yanında olmuşam, ona söhbətləmişim, dərdimi şəxsən, dərdimi demişam ona. Pulumu yanmaqda mənə kömək göstərə bilən yoxdur. İlxan Babayev mənim hesabımdan götürsək, artıq o quldurdu mənim gözümün qarşısında. Deyir, biz pul qalırıq, yuxarıda pul veririk, qorxumuz da yoxdur, getdi indirsəklə. Bunu mən bunların hamısı demək olar ki, deyilir. Mən pulumu yanmasa istəyirəm. Sualdır başa verir cavabı. Növbəti müraciətlərini sarılıb şikayət bu torpaq mülkiyyəti ilə bağlı olaraq hara müraciət etmişsiniz sonuncu dəfə? Konsey idarəsinə, baş prokurorluğa, Ədliyyə Nazirliyinə. Mənə cavab gəlib ki, məktub mənə cavab gəlib məktubundan ki, baxıb sizə cavab veririk. Mən yazmışam, mən rüşvət aldım, buna qarşı tədbir, cavab gəlir ki mənə. Yoxlayıb sizə cavab veririk. Yoxlayıb mənə cavab da verilmir. İndiyək bir cavabsızda qalır. İndi əsas şikayətləriniz kimləndir? Buyurun. Əsas İlxan Babayevdən. Pulunuzun geri qaytarılması. Geri qaytarılması. Çünki mənim işimi nağdım pozdu. Heyf ki, məndə o məktub məndə yoxdur. Mənim belə bir verdiyim iddiyəsi məktubum. Buna bir məktub. İlxan Babayev məni çağırdı. Və mədini səhidlərdən dürdür. Onun xarşıda dəyişək belə yazar. Elə yazdı mənim işimi pozdu. Həmin o ilk dəfə göndərdiyim poçtdan məktub indi verdi mənə məndədir. Onun oradan qəbul olunma tarixi, böyük pisatı belində hər şey o məndə birinci ilə mənə sultan uçurum ki, bu ərzəni dəyişib, mənə anladım, mənə başqa ərzə yazdırdı və onlar da nə hesab edirsə, özü bilər, mənim tezən torpaq əlimi almayı. Təxminən bu proseslərin üstündə nə qədər müddət keçib? Mənim yazdığım ərzələrdən bəri 2 il. 2 il. 2 ildən sonra bugün siz Star Xəbərə müraciət etdiniz. Biz də çalışırıq ki, sizin müraciətlərinizi işıqlandıraq. Hal-hazırda hər hansı bir orqanını deyim ki, təşkilata, idarəyə iddia ərzisi ilə müraciət etmişsiniz? Yox, axırıcı dilində, axırıcı iddia ərzələri mənim olub ki, Komisiya İdarəsində, Prokurorluğa, Ədliyyə Nazirliyində mən məktub edirəm. Bəs nə yaxşı 2 il gözləmişsiniz? Neyliyim, hara deyim, göndərdim, hər deyib mənə yazıb ki, cavab gələcək, gəlməyin cavabına. Gözləyim, neyliyim. Nə yaxşı özünüz qəbullara getməmişsiniz? Qəbul Göyçaydə olmuşam, Bakı qəbulunda yox, Göyçaydə icra hakimiyyətində qəbulunda olmuşam, bütün dərdimi danışmışam ona. Bəs nə deyib icra hakimi? Mənə dedi ki, bizim səhətimizdə durmuş, mən onu çağırıb onu danışıb deyərim. Bu da konkret düz bu daha, bak cəddimə də anlayır. Amma heç bir cavab vermədim. Cavab da yoxsa bunu. Müraciətim çox yerə olubdu. İndi son ümidim mənim əlbəttə kəsən xəbərədir. Onun üçün mən sizə müraciət edirəm. Və ərzə yazmış, ərzədə göstərmişəm və danışıqla demişəm, ümidimi sizə bağlamışam, sizdən nəsə nəticə gözləyəm.